Sabahınız xeyir olsun. Svetofor'da necə dayanırsınız? Tutaq ki, gəlirik. Qabağımızda svetofor var. Biz 5-ci skorsu qalırıq. Burada dayanmaq istəyirik. Və yavaşladıq. Muftan çıxdıq, tornumuza bastıq, yavaşladıq. Gəldik, dayandıq. 5-ci skorsu dayandıq. Və indi tərpənmək lazımdır. Biz 5-ci skorsdayıq. Sandığa çalışıq. 5, aynı etiraz düşdü. 1, arxadakı maşın özünü öldürür. Svetofor keçdi və s. Belə mi tərpənirik? Daha doğrusu belə mi dayanırıq svetoforda? Yoxsa, məsələn yenə 5-ci skorsdayıq, gedirik. Qabağımızda svetofor var. Dayanmaq istəyirik. Svetofor götürük, qırmızıya çevriləcək. Aha, çevrilir. Dayanmaq istəyirik, necə dayanırıq? 4, 3, 2, 1 edib gəlib dayanırıq. Və indiki halda, əgər arxamızdakı bu gələn maşın dayanmasa, görsək ki, üstümüzə çıxır, qaça bilərik. Əgər svetofor yaşıl yansa anında tərpənə bilərik. Əgər biz tam dayanarkən svetofor yaşıla çevrilsə də tərpənə bilərik. Ona görə mütləq svetofora yaxınlaşarkən, ümumiyyətlə dayanarkən, yavaşlayarkən, skorsumuzu hər bir anda öz sürətimizə uyğunlaşdırıq. Yəni, əgər dayanırıqsa, yavaşlayarkən paralel olaraq da skorsumuzu azaldıb, enirik, birinci skorsa qədər endiririk. Svetoforda dayanarkən heç vaxt neytral atmırıq, heç vaxt neytral atıb iki ayağımızı birdən yerə qoymuruq. Svetoforda dayanarkən mütləq birinci skorsda oluruq. Sağ ayağımız mufta çəkili qalır, əlbəttə ki sağ ayağımız tornumuzun üstündə olur, arxı tornumuzun üstündə. Sol ayağımız sadəcə yerdə olur. Çünki arxadan gələn dayanmaya bilər, tornumuzu tutmaya bilər, başqa səbəb ola bilər, səni görməyə bilər. Anlıq olaraq həmişə qaçmağa hazır olmaq lazımdır. Məsələn, yaxınlaşıram svetofora, 3-cü skorsda, eminəyirəm. Saldım 2-ə, saldım 1-ə. Əslində, bunu eyni zamanda tornumuz kimi də istifadə edilmək olur, yəni motor tornumuzu kimi də istifadə edilmək olur. Saldım 1-ə, saxladım, mufta çəkildi və bu şəkildə hazıram, getməyə hazıram. Və tərpəndim, birbaşa tərpəndim. Artıq tərpənərkən skorsu keçirmə dərdim və s. belə şey yoxdur, çünki zaten skorsdaydım. Qabaqda bir svetofor daha var, ona da bir dənəsini daha edək. Yaxınlaşıram. Saldım 2-yə. Saldım 1-ə. Və tutaq ki, gəldim, yaxınlaşdım. Svetoforda dayandım. Dayandığım an artıq necə dayanıram, baxın, sol ayağım yerdədir. Sağ ayağım arxa tornumuzun üstündə. Skorsum 1-də, muftada və anında tərpəndim. Bu həm professional yanaşmadır, yəni bu şəkildə olmalıdır, bunun qaydası qanunu belədir. Həm də ki, təhlükəsizdir. Təhlükəsiz olan budur. Çünki arxadakı maşın dayanmaya bilər. Yenə deyirəm, sizi görməyə bilər. Biz o hal olur ki, məsələn, yaşıl yanan kimi arxadakı başlayır balalamağa, düzdür. Elə halda nə inirik, sürüb gedirik. Bir də baxsan ki, qadındır arxadakı. Yaşıl yanda birbaşa sürür, üstünə sürür. Sanki o üstünə sürəndə sən çəkiləsən. Elə hallar üçün, məsələn, yaxınlaşıram. 2, 1 və hoppa, saxladım. Və yaşıl yanda anında tərpənməyə hazıram. Bu qədər.